Prezident İlham Əliyev Azərbaycan Respublikası vətəndaşlarının 2021-ci il aprelin 1-dən 30-una dək müddəti hərbi xidmətə çağırılması və müddəti hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Sərəncamla hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası qanununun 12.3-cü və 40.1-ci maddələrinə əsasən və Azərbaycan Respublikasının silahlı qüvvələrini şəxsi heyətlə komplektləşdirmək məqsədi ilə qərarı alınır. 1. 2003-cü ildə doğulmuş və çağırış günündək 18 yaşı tamam olmuş, habelə 1986-2002-ci illərdə doğulmuş, yaşı 35-ədək olan, Azərbaycan Respublikasının silahlı qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikası vətəndaşları 2021-ci il aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılsınlar. 2. 2020-ci il oktyabrın 30-una dək hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası qanununun 38.1.1-ci maddəsində nəzərdə tutulmuş xidmət müddətini keçmiş müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları 2021-ci il aprelin 1-dən 30-una dək ehtiyata buraxılsınlar. 3. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamın icrası üçün qanunvericilikdə nəzərdə tutulmuş tədbirləri görsün.